Değerli kardeşlerim, arifler kalbi selim sahibini
qəlbini omuzunun içinə alıb insanlar arasında utanmadan gəzən kimsə olaraq dəyər etmişlərdir. O halda əziz qardaşlarım, gəlin bizlər də Rəbbini şan damarından daha yaxın bilən, hər davranışında Rəbbinin rızasını qəsd edən, gözü Allahın nuru ilə nəzər edən, kəlamı hikmət fikri mənalar daşıyan və hər daim Rəbbinin təzəllilərinə məzhər olan insanlardan olaq. Və bilək ki, qəlbi səlimlə yaşanmış bir həyat nəticəsində Rəbbimizin bu çağırışının həqiqi mənada mukatabı olaraq əbədi sadəcə çatacaqdır. Və ey hüzur içində olan nəfs, sən ondan razı, o da səndən razı olaraq Rəbbinə dön. Yaxşı qulların arasına gir, cənnətinə gir. Və bu dəvətə layiq və haqq qazanmış olacaq. Allah-u Teala bütün müsəlmanlara bizlərə həqiqi mənada bir qəlbi səlim nəsib etsin. Ələ əlinə, sənəl kələm, və əbrə əl-nizam, kələmullahi l-məlikil əzizil əlləm, və izə dur əl-Qur'an fəstəmi əuləm, və ansıqı ləəlləkum turhamun. الحمد لله حمدا كاملا والصلاة والسلام على رسولنا محمد وعلى آله وأصحابه أجمعين تعظيما لنبيه وتكريما لفخامة شان شرف صفي فقال عز وجل من قائل مخبرا وآمرا إن الله وملائكته يصلون على النبي يا أيها الذين آمنوا صلوا عليه وسلموا تسليما إن الله يأمر بالعدل والإحسان وإيتاء ذي القربى وينهى عن الفحشاء والمنكر والبغي يعظكم لعلكم تذكرون شكرا الله تعالى أبارك لهم يحصل إثنين يكون نقرأ رسك وأنغير أمرنا إستسلام عظيم خمسة شندرة هل زمان بلا قومه في الزكريك لا كتلة الله أكبر الله أكبر الله أكبر الله أكبر Oh, yeah.
Selamünaleyküm ve rahmetullah. Selamünaleyküm ve rahmetullah.